Kəlbəcərdə xidməti vəzifələrini yerinə yetirərkən şəhid olan iki nəfər media işçisinin və rayon icra nümayəndəsinin ölümündən sonra Azərbaycanda dövlət təşkilatlarının beynəlxalq qurumlara çoxsaylı müraciətləri olsa da, bizə dost olan ölkələr buna reaksiya verdi. Amma digər ölkələrin reaksiyası gözlənilən səviyyədə olmadı. Bu isə onu göstərir ki, biz informasiya savaşında mübarizəni gücləndirməli, real addımlar atmalıyıq. Bu sözləri Reala açıqlamasında politoloq Elxan Şahinoğlu bildirdi. Başqa ölkənin jurnalistləri minada partlasaydı, bütün dünya car çəkərdi, arayışı salardılar. 30 il həmin bu beynəlxalq təşkilatlar Azərbaycan torpaqlarının işğalına seyirci qaldılar. BMT 4 qətnaməsinin yerinə yetirməməsinə seyirci qaldılar. Ona görə bu indiki hadisələrə də çox təəssüf ki, seyirci qalırlar və qalacaqlar. Biz öz addımlarımızı atmalıyıq. Aydındır ki, o minanı yerdə basdıranlar ya Ermənistandan keçən diversant qruplarıdır, ya da Dağlıq Qarabağda hələ də əli silahlı olan separatçılardır. Həm biz sərhədi qapatmalıyıq, üstəgəl Laçın dəhlizini qapatmalıyıq, həm də Qarabağda yerdə qalan separatçıya təşkilat etməyə məcburiyyətində, çünki Rusiya bunu etməyəcək. Ondan başqa biz elə etməliyik, əgər bizim itkilər olursa, qarşı tərəfin də itkiləri olmalı. Yəni, əgər bizim ərazimizə keçib minalar basdırırlarsa yollarda və çalışırlar ki, Azərbaycan tərəfi itkiləri açsın, biz elə etməliyik, qarşı tərəfin də itkiləri olsun. Onda bəlkə anlayarlar ki, bu onlar üçün çox təhlükəli oyundur. Yəni, real addımlar əslində bunlardır. Millət vəkili Vüqar İskəndərov isə vurğuladı ki, bu, Ermənistanın beynəlxalq hüququn norma və prinsiplərini pozmasına dair atdığı ilk addım deyil. Dəfələrlə belə hadisələr təkrarlanıb. Bunun isə adekvat cavabı verilməlidir. Ermənistanla hüquqi dildə danışılacaq. Açıq aydın beynəlxalq hüquqa, beynəlxalq təşkilatlara saymazcana münasibət göstərir. Hələ də təəssüf ki, biz bunun şahidiyik, ancaq bunların hər birinin cəzası veriləcək. Son baş verən hadisə ilə bağlı Azərbaycan Respublikası Hərbi Prokurorluğu cinayət işi qaldırıb, artıq istintaq gedir. Biz inanırıq ki, Azərbaycan hüquq mühafizə orqanları cinayətkarların tapılıb mühakimə olunması üçün bütün lazım işləri görəcəkdir. Qeyd edək ki, mayın 4-də səhər saatlarında Kəlbəcərdə xidməti vəzifələrini yerinə yetirən Azərbaycan televiziyasının operatoru Siraj Abışov, Azərtacın müxbiri Məhərrəm İbrahimov və rayon icra nümayəndəsi Arif Əliyevin minaya düşərək şəhid olmaları ilə bağlı Azərbaycanın müxtəlif qurumları beynəlxalq təşkilatlara müraciət ünvanlayıblar.